فريز اف ام تقديم ادر فريز اف ام تقديم ادر فارس bugün bu güzel məclisdə iştirak edə bilmir. Bir biboğlu kimi. Amma ürəyi bu gözəl məclisimizlə döyünür. Bu gözəl məclisimizi təbrik edib göz aydınlığı verir. İlk öncə Fariz. İkinci, sizə göz aydınlığı verir. Qəzəfər dayıya göz aydınlığı verir. Ailənin hər bir üzvünə göz aydınlığı verir Fariz. Telefon vasitəsilə. Təbrik edir. Arz edir ki, bu balaca körpənin bir gün böyük toy məclisi qurusun. Farizin öz dilindən yəqin ki, orada təbrikləri eşidəcək. Fariz çoğun boya sıxayət edib. Farizə çox sağ ol deyirəm. Ürəyi bu gözəl məclisdə döyündüyünə görə. Deyir, mən də bu yerlərin həsrətindəyəm. Doyunca dağlara qoy, baxım, gedim. Çıxım zirvəsinə şiş qayalarım, vuranda qartallar qey, baxım, gedim. El firavan ola, kənd abad ola. Nə gözlər yaş ola, nə yanaq sola, qaza cavan, qoca cavan yalını gedə qolqola, ola harobada. Toy baxım, gedim. Zəfərəm, artıbdır kədərim, qəmim. Bəzən tufanlarla izləşir gəmim. Gündüzlər bax bu dağların suyunda çimim. Gecələr doğanda ay, baxım, gedim. Ola hər birinizin varında toy, baxım, gedim. Fariz hər birinizə toy arzuladı. Biz də Farizin toyunu arzulayaq. Bir gün bu o gözəl ünvana gəlin gəlsin. Bütün qohumlara göz aydınlığı verək. Valideynlərə göz aydınlığı verək. Və deyək ki, gözümüz aydın olsun. Farizin özünə göz aydınlığı verək. Bir çoban bayatısı ilə xayiş edirəm salamlıya Farizi. Bu gözəl gündə bir çoban bayatısı gəlsin Farizin şərəfinə. Əzdinəm dağdana var. Köçmüş dağdan nə var? Ay mənim məzlum xəyallı könlüm, leylisiz dağdan nə var? Leylisiz dağdan nə var?
Çok sağ olun, eşk olsun her birinize. Güzel sipariş verene, güzel ifade size, her birinize minnettarım. Tüm nazizlerin her birine bir daha çok sağ ol deyip göz aydınlığı vereceğim.
Fariz FM takdim eder. Fariz FM takdim eder.